Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda gənc qadın 3 uşağı ilə birlikdə itkin düşüb. Oku24.com-un xəbərinə görə bu barədə polisə paytaxtın Xətai rayonunda yaşayan 1992-ci il təvəllüdlü Emin Ağayev məlumat verib. O polisə ərizə ilə müraciət edərək bildirib ki, fevralın 25-də arvadı 1997-ci il təvəllüdlü İlhamə Ağayeva 5-6-7 yaşlarında olan qızlarını götürərək birgə yaşadığı ünvandan çıxıb və bir daha geri qayıtmayıb. Bakıda həbsxanada qadın məhkum ölüb. Lent Az'ın əldə etdiyi məlumata görə hadisə penitensiyar xidmətin Bakıdakı cəza çəkmə müəssisələrindən birində qeydə alınıb. Orada saxlanılan namaz qızı sahibə Lətif qızı vəfat edib. Onun xəstəlikdən öldüyü bildirilir. Qeyd edək ki, sahibə namaz qızı 2009-cu ildən Interpol xətti ilə axtarışda olub. O 2016-cı ildə tutularaq Azərbaycana gətirilib və mühakimə olunub.